Sevinç, Sevinç Şuşalı. Sevinç Gələzim. Əziz dostlar, bizim həkimlərimiz də bizləri izləyir. Mikrofonu götür qızım. Həkimlərimiz də bizi izləyirlər. Allah onlara can sağlığı versin. Fərqanə xanım var, sizləri izləyir və salamlayır. Var olsun. Onun timsalında bütün həkimlərimizə eşq olsun. Tanrım həkimlərimizi, Azərbaycan xalqını qorusun. Ən əxsus da kimi qorusun? Əskərlərimizi. Buyur. Tamaşaçılar salamla. Mən ilk öncə tamaşaçılar salamlayıram. Müsifləmizi salamlayıram. Sizlərdən təşəkkürlərimi bildirirəm. Gözəl qızımızdır bu, maşallah. Hə, de. Mənə dəstək olan hər bir kəsə özlərini təşəkkürlərimi bildirirəm. Sən ən gözəl dəstək olan nənəndir. Pensiyanı alır sənə dəstək olan. Nənən adı nədir? Sayat. Sayat nənə, öpürəm səni. Nur üzlü nənə. Allah sizləri qorusun. Nə yaxşı ki, bizim Allah bütün axsaqqalarımızı, ağabey şəhərlərimizi, atalarımızı, analarımızı, nənələrimizi, babalarımızı qorusun. Onların timsalında bütün valideynləri qorusun və dünyadan köçənləri Allah qəni-qəni rəhmət eləsin. Bir evdə ki, mən dua eləndə deyirəm ki, Allahım, mənim atamı, anamı mənə çox görmə. Deyirəm, onlar necə ki, dünya var, yaşasın. Çünki insanın atası, anası, onların varlığı dünyada da mənim üçün. Allahımı saxı, tam səmmi deyirəm. Allah qorusun. Buyur, nə oxuyasən qızım? Laçınım. Laçınım, oxu, dinlə. Dinləyək. Turn up.
Təşəkkür. Həftəmizin ən çox səs toplayan iştirakçısı, lider iştirakçısı kim? Sevinç. İlk həftənin lider iştirakçısı sən oldun. Sevinç Süleymanzadə. Uğurlar. Lasını mı oxudun? Sağ ol, bəli. Gözəl idi. Allah Məhəbbət Kazımova qəni-qəri rəhmət eləsin. Allah bizim Ali Baş Komandanımızı qorusun. Allah bizim əskərlərimizi qorusun. Qazilərimizə şəfa versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Vaxt var idi bu mahnı oxuyanda deyidilər ki, oynamaq olmaz. Da vaxt deyidilər lastınıma. Ondan sonra canım Şuşanın da bir çox mahnıları deyidilər. Amma bugünkü gündə oynamaq da olar. Çünki gələgev lastında bir veriş də çəkmək olar. Bir gəzmək də olar lastını. Var olsun, rəşadətli Azərbaycan ordusu. Uğurlar sənə qızım. Çox sağ ol. Gözəl qızımız, buyur.